Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Novruz bayramına sayılı günlər qalıb. Hər kəsin gözü isə bayram ərəfəsində prezidentin imzalayacağı əf sərəncamındadır. Azərbaycan prezidenti yanında əf məsələləri komissiyası 350-dən çox müraciətə baxıb. Komissiya iclaslarında müxtəlif kateqoriyalara aid olan müraciətlərə baxılıb. Şəxsiyyət, mülkiyyət, sağlamlıq əleyhinə cinayətlər, ehtiyatsızlıqdan törədilən yol nəqliyyat hadisələri və s. Bir sıra hüquq müdafiə təşkilatları da əf üçün siyahılar təqdim ediblər. Bu siyahılara siyasi məhbuslar da daxil edilib. Hüquq müdafiəçilərinin müxtəlif siyahılarına əsasən Azərbaycanda təxminən 150 siyasi məhbus var. Martın 1-dən etibarən sənədlərin sürətinin notarial təsdiqi üçün rüsumun miqdarı azaldılaraq 1 manat 50 qəpik olacaq. Prezident bununla bağlı dövlət rüsumu haqqında qanuna dəyişikliyi təsdiqləyib. Qeyd edək ki, hazırda sənədlərin notarial təsdiqinə görə rüsumun məbləği 5 manatdır. Bugün Azər Lotereya Türkiyənin Demirören Holding şirkətinə idarə etməyə verilməsi üzrə müqavilə imzalanıb. Bu barədə məlumatı İqtisadiyyat Naziri Mikail Cabbarov verib. O, öz sosial media hesabında yazıb ki, yeni əməkdaşlıq platforması Azərbaycanda oyun sənayesinin inkişafına, yeni investisiyanın cəlb edilməsinə və büdcə gəlirlərinin artmasına əlavə imkan yaradacaq. 2021-2025-ci illərə dair sosial-iqtisadi inkişaf strategiyasının hazırlanması məqsədi ilə işğaldan azad olunmuş ərazilərə böyük qayıdış üzrə dayanıqlı məskunlaşma və iqtisadi fəaliyyətə reinteqrasiya üzrə alt işçi qrup yaradılıb. İşçi qrupun rəhbəri və üzvləri aşağıdakı kimi formalaşdırılır. İşçi qrupun rəhbəri Azərbaycan Respublikası Prezidentinin köməkçisi olacaq. İşçi qrupun üzvləri isə Azərbaycan Respublikası İqtisadiyyat Nazirinin müavini, Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini, Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirinin müavini, Azərbaycan Respublikası Maliyyə Nazirinin müavini, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini, Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini, Azərbaycan Energetika Nazirinin müavini, Azərbaycan Kənd Təsərrüfatı Nazirinin müavini, Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi sədrinin müavini, Azərbaycan Respublikası Dövlət Şəhər Salma və Arxitektura Komitəsi sədrinin müavini, Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin sədrinin müavini, Azərbaycan Respublikası Dövlət Statistika Komitəsi sədrinin müavini. Yerevanda aksiyalar səngimək bilmir. Aksiyacılar Yerevanın əsas küçələrindən biri olan Baqramyan prospektində Paşinyanın istifası tələbi ilə miting keçirir. Artıq 2 gecədir ki, etirazçılar prospektdə sobalar və barikadalar qurub küçədə gecələyirlər. Etirazçılara hərbiçilər də qoşulublar. Onlar baş nazirin istifasını tələb edirlər. Bu arada Ermənistan prezidenti Armen Sarkisyan silahlı qüvvələrin baş qərargah rəisi Oynik Kasparyanın vəzifəsindən azad edilmişdir. Məsələ bağlı hələ də qərar verməyib. Bu arada Ermənistan prezidenti Armen Sarkisyanın baş qərargah rəisi Oynik Kasparyanın vəzifəsindən azad olunmasına dair qərar verməsi üçün ayrılan vaxt şənbədən bazarı keçən vaxt gecə yarısı bitir. Prezident vəziyyəti dəyərləndirmək üçün baş qərargaha gedərək rəhbərliklə görüşdükdən sonra öz iqamətgahında Kasparyanla görüşüb. Vətənin xilası naminə hərəkatının koordinatoru Daşnak İşxan Saqatelyan bildirib ki, prezident saat 18:00-a qədər qərar verəcək və müxalifət də bundan sonraki hərəkətləri barədə məlumatı açıqlayacaq. Koronavirus info az saytı Azərbaycanda indiyədək peyvət olunanların sayını açıqlayıb. Məlumata görə, fevralın 26-sında 23.939 nəfər vaksinasiya olunub. Hazırki dövrədə isə 257.723 nəfər peyvəndlənmə prosesində iştirak edib. Bu arada, bugün koronavirus infeksiyasına 278 yeni yoluxma faktı qeydə alınıb, 172 nəfər isə müalicə olunaraq evə buraxılıb. Analiz nümunələri müsbət çıxmış, 5 nəfər isə vəfat edib. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.